Rusiyanın Müdafiə Nazirliyi Prezident Vladimir Putinin göstərişi ilə orduda hərbi təlimlərin başlayacağını açıqlayıb. Yenevaz.com RIA istinadla xəbər verir ki, təlim qərarı ordunun təhlükəsizliyi təmin etmək və Qafqaz 2020 təlimlərinə hazırlıq səviyyəsini qiymətləndirmək üçün verilib. Təlimdə Rusiya ordusunun cənub və qərb hərbi dairələri iştirak edəcək. Rusiyanın Müdafiə Naziri Sergey Shoigu təlimdə 149 mindən çox hərbçinin 26 mindən çox silah və hərbi texnikanın iştirak edəcəyini açıqlayıb.